Salam hörmətli izleyicilər, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanda məktəbə 100 metr, maşhurta 10 metr məsafədə belə bir dənə həyəti geniş, böyük, tam mülkiyyət kupçalı bir ev çəkib göstərəcəm. Hörmətli izleyicilər, yuxarıda 3 otaqdır, aşağıda bir dənə Demək bura garajıdır. Gördüyünüz kimi otaq da elə bilərsiz. O da əlavə şkaf yığılıb burda. Bu otaqda, burada piləkənin altında kombi yerləşir. Gəlsək evimizin aşağı mərtəbəsinə Frontajdır, girişi. Və burdan sağda bir otaqdır. Təmir olunmayıb, yəni kim alsa özü təmir edəcək. Bu da ikinci otağıdır. Burada görürsüz, təmirsizdir. 1-ci mərtəbə təmirsizdir. Demə biləsiz, bura sanuzerdir. Baxın. Belə bir 1-ci mərtəbə bu kvadratda, yəni 70 1 bir kvadrat 1-ci mərtəbədir. 71 kvadrat, ikinci mərtəbədir. Belə həyəti var, geniş məhsul. Bu darvazadan yəni daxil ola bilə həyətinə, qarajına keçə bilər. 3 dənə maşın salmaq olar həyətinə. Hörmətli izləcilər. Evimiz dediyim kimi məktəblə 100 metrli məsafə. Məktəb düz yaxınlığında evimizin. Hörmətli izləcilər. Evimizin fasad görünüşünü çəkib sizə göstərim. Baxın. Bax belə bir fasad görünüş var evimizin. Həyəti geniş, həyətində ağacları da var cürbəcə -cür ağacları var həyətində. Bu evimizin aşağı mərtəbənin pəncərəsi də həyətinə baxır. Bu da evimizin böyük tərəfidir. Qalxan evimizə pilləkənlərlə evimizə qalxarkən, hörmətli izləcilər, bir də həyətdən çəkimi sizə göstərim. Baxın, o evimizə. Döşəməsi taxtadır. Dəhlizidir. Dəhlizində baxın belə bir şkaf da yığılıb. Geniş dəhlizdir. Solda mətbəxdir. Gördünüz kimi mətbəxə geniş, böyük kvadratdadır. Mətbəx mebeli qalacaq, yerdə qalan əşyaları çıxacaq. Evimizin qızdırcısı kombi dedim. Yəni kombi var. Bu bir yataq otağıdır, hörmətli izləcilər. Uşaq üçün yataq otağıdır, aboylarından görürsüz. Pəncərəsi işıqlıdır, maneə yoxdur qarşısında. Bu evimizin ikinci yataq otağıdır. Gördünüz kimi, böylər üçün yataq otaq geniş, böyük kvadratdadır. Evimiz cüt daşdır. Dörd tərəf və döşəməsi də taxtadır. Ev sırf yaşayış üçün, yəni özləri üçün tikilib buyub, satlıq məqsədləsin tikilməyib. Bu da qonaq otağıdır, böyük kvadratda. Dədim kimi 71 kvadrat. 2-ci mərtəbə 71 kvadrat, 3 otaq, aşağıdakı təmirsiz 71 kvadratdır. Hörmətli izləcilər. Dəmir barmaqlar da vurulub pəncərəliyə. Yanıdırım şuna baxış olsun. Girdili şıfada var görürsüzmü? Hörmət edirəm, xahiş edirəm kanalıma də abunə olun. Məndə belə evlər çox olacaq. Qiymətini qeyd edəcəm, yazacağam. Nömrəm aşağıda qeyd olunacaq. Əlavə suallarınız olsa verə bilərsiniz. Dədim ki, məktəbə 100 metr, məscidlə 10 metr məsafədə belə bir evi qaçıtmayın. Sağ olun, sağ olun.